Axşamınız xeyir olsun əziz tamaşaçılar. De gəlsin meyxana şousuna baxırsınız. Ənənəyə sadiq qalaraq mən yenə də gözə görünmürəm. Gözə görünənləri isə 12 söz əjdahasıdır. Qarşılayın Dinozavr Kərim və Zimey Qarınıç Bayram. Hər vaxtınız xeyir olsun. Mən başda Meştağa kəndi olmaqla bütün Azərbaycanı salamlayıram. Qardaşım, Kərim düz deyir. Sağ ol, İbrahim. Mən Azərbaycanımızı heç bir bölgələrə ayırmaq istəmirəm. Ancaq xüsusi salamlarımı qardaşlarımə göndərirəm. Sağ ol, İbrahim. Salamlarımı göndərirəm. Qardaşlarımə Hacı Rakif, Hacı Vaqif, Hacı Arif, Hacı Akif, Hacı Asif, Hacı Vasif, Hacı Ağasif, Hacı Kemal, Hacı Tural, Hacı Ramal, Hacı Qartal, Hacı... Bayram, salamların qutarmadı. Hacılarla qutardım, keçirəm məşədlərə. Sağ ol, İbad. Məşədi İbad, Məşədi Qubad, Məşədi Sindibad, Məşədi Akrabad, Məşədi Dubala Dubad. Sağ ol, İbad. Mən də bütün qərb bölgələrini salamlayıram. Fransa'da, İtalya'da, Vatikan'da. Xüsusi salamlarım var. Papa Rimski. Papa Benedikt IV. Papa Sebastian III. Papa Carlo. Buratina, Malvina. Kardeşimiz Artemon, Piero. Sağ olsunlar. SMS'ler gönderdiler, eziyet çekimler. Sağ olsunlar. Sağ ol, Ayburad. Buyurun, başlayabilirsiniz. Buyur kardeşim, başla yine. Yok Aybrat, sen başla yine, ayıp değil. Benim kardeşim, sen sənətimə çok büyük hürmetim var. Böyük. Sen başla yine Aybrat. Ama büyük olan yerde ben kimim ki, sen başla yine. Yok Aybrat, biz axı büyük Ağa Selim'in tələbələri yaxın, sen başla yine Aybrat. Yaxşı, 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 yaxşı. Böyük, böyük danışmayın. Başlayın.